Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Bugünden ölkə ərazisində toy, nişan, ad günlərinin keçirilməsinə icazə verilib. Mərasimlərdə pandemiya qaydalarına əməl olunmasına nəzarət məqsədilə ictimai yaş obyektlərində monitorinqlərə başlanılıb. Milli Astrində istinadən bildirir ki, bu barədə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü Mansur Piriyev məlumat verib. Onun sözlərinə görə artıq 5 gün əvvəldən şənlik mərasimlərinin keçirilməsi ilə bağlı portala müraciətlər daxil edilib. Aidiyyatı qurumlar həmin portala birbaşa inteqrasiya olunaraq məlumatlar görürlər. Bizim müfəttişlərimiz tərəfindən monitoring aparılan zaman xüsusən sıxlıq normalarına riayət olunması, eyni zamanda COVID-19 pandemiyası ilə əlaqədar ictimai iaşə müəssislərində profilaktiki işlərlə bağlı metodiki göstərişlərin tələblərinə əməl edilməsi yerində yoxlanılır. Şənlik keçirilən ictimai iaşə obyektlərinin rəhbərləri portala müraciət edərkən ilk növbədə qonaq sayını zalların sahəsi ilə bağlı məhdudiyyəti nəzərə alaraq təqdim etməlidirlər.